Bura Azerbaycandır. Bakı vaxtıyla saat 10:00. Azerbaycan televiziyasının efirində ASTV xəbər izləyirsiniz. Xəbərlərin 10 buraxılışını Tural Məmmədli təqdim edir. Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. ASTV Xəbərin saat 10 olan buraxılışını izləyirsiniz. Ən son və dəqiq məlumatlarla qarşınızdayıq. Bugün xalqımızın xilaskar oğlu Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü günündə Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və ailə üzvləri Fəxri Xiyabanda ümummilli liderin məzarını ziyarət ediblər. Bununla bağlı hazırlanan geniş reportaja ASTV Xəbərin xüsusi buraxılışında baxa bilərsiniz. Hər bir dövlətin müstəqilliyinin, suverenliyinin əsas atributlarından biri də onun silahlı qüvvələridir. Zamanın sınağından alına açıq, üzvaq çıxan şanlı ordumuz sayəsində indi torpaqlarımız azaddır. Qazanılan zəfər isə ümummilli lider Heydər Əliyevin rəhbərliyi altında azad və müstəqillik ideyalarının tam təmin olunması naminə hazırlanan ordu quruculuğu konsepsiyasının təntənəsi oldu. Əməkdaşımız Orxan Qasımlı sujetində Ulu Öndərin zəngin fəaliyyət proqramının ən mühüm istiqamətlərindən olan ordu quruculuğu məsələsindən danışacaq. Sərkərdələr xalqın taleyidir. Ümumili lider Heydər Əliyev də Azərbaycan xalqının taleyinin xilaskarı kimi adını tarixə yazdırdı. Ulu Öndər ölkəmizə rəhbərlik etdiyi bütün dövrlərdə Azərbaycanın hər tərəfli inkişafına, qüdrətlənməsinə töhfəsini verərək gələcək inkişaf strategiyasını müəyyənləşdirdi. Məhz Azərbaycan ordusunu da Heydər Əliyev formalaşdırdı. Hakimiyyətə gəldiyi ilk illərdən Ulu Öndərin əsas məqsədlərindən biri Azərbaycanlı gənclərin orduya hazırlanması və hərbi məktəblərə cəlbi idi. Beləklə, ümummilli lider Heydər Əliyevin gərgin zəhməti sayəsində böyük əziyyətlər bahasına tarixi hadisə gerçəkləşir. 1971-ci ildə ümummilli lider Heydər Əliyevin təşəbbüsü ilə Bakıda Cəmşid Naxçıvanski adına hərbi məktəb yaradıldı. Həmin dövrdə bu qərarı vermək böyük cəsarət tələb edildi. Ancaq bütün çətinliklərə baxmayaraq, Ulu Öndərin mahir siyasəti və səyləri nəticəsində hərbi liseyi fəaliyyətinə başladı. Bununla da gələcək Azərbaycan ordusunun bünövrəsi qoyuldu və milli kadrların hazırlanması üçün ilk uğurlu addım atıldı. Ulu Öndərin də dediyi kimi, Cəmşid Naxçıvanski adına hərbi liseyi böyük gələcəyə, Azərbaycanın gələcəyinə baxış idi. Yaradıldığı ildən etibarən, ümumili lider hər il hərbi liseyi ziyarət edir, tez-tez məktəbin fəaliyyəti ilə maraqlanardı. Hər il 10 may və yaxud da 9 may tarixində ya ad günündən bir gün qabaq ya da ad günündə mütləq bir məktəbi ziyarət edirdi, mütləq. Zabitlərlə, müəllimlərlə, kursantlarla görüşərdi, öz tapışıqlarını verərdi, maddi tədris bazasının təkmilləşdirilməsinə öz tapışıqlarını verərdi. Bunun nəticəsidir ki, bu günləri buradan nə qədər zabitlər bugün Azərbaycan ordusunda xidmət edir. 1991-ci ilin sonlarında müstəqilliyini yenidən bərpa edən Azərbaycan mürəkkəb ictimai-siyasi vəziyyətlə üzləşdi. Bu məqamda ümumili lider Heydər Əliyev xalqın istəyi ilə yenidən hakimiyyətə qayıtdı. Məhz bundan sonra xüsusən ordu quruculuğu istiqamətində vacib addımlar atıldı. Ulu Öndər hakimiyyətə gələndən sonraki mərhələdə 94-cü ilin atəşkəs rejimindən sonra 1-ci Qarabağ müharibəsini çox uğurlu incələdi və 1-ci Qarabağ müharibəsindən sonraki mərhələdə ordu quruculuğunun nədən ibarət olmalı olduğunun yol xəritəsini müəyyən etdi. Ulu Öndər Heydər Əliyev hər zaman Azərbaycanı qüdrətli bir ölkəyə çevirmək istəyirdi. Bu yolda qəti addımlar atır, əməli işlər görür, Azərbaycanın etibarı sağlam gələcəyini qururdu. Xalq da öz liderini sevir, ona inanaraq böyük dəstək göstərirdi. Mən bizim ordumuza inanıram, mən bizim xalqımıza inanıram, Azərbaycan gənclərini arxalanıram, Azərbaycan ordusunu arxalanıram, sizi arxalanıram. Və ümid var olduğumu bildirmək istəyirəm ki, siz heç vaxt mənim bu ümidlərimi, mənim bu inamımı bitirməyə yol verməyəcəksiniz. Elə də oldu. Ümummilli liderin zəhməti hədər getmədi. Hər tərəfi güclənən,
hərbi qüdrəti, döyüş qabiliyyəti artan Azərbaycan ordusu Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə böyük inkişaf yolu keçdi. Silahlı qüvvələrimiz daha da modernləşdirildi, ən son hərbi texnologiyalar orduya cəlb edildi. İşğal altında olan torpaqlarımız vətən müharibəsində qazanılan zəfərlə azad olundu. Ulu Öndərin ordu quruculuğu işində gördüyü işlərin nəticəsində Azərbaycan ordusu demək olar ki, sıfırdan yaranmağa başlamışdır və illər keçdikcə ordumuz öz gücünü artırmışdır. Bunu biz işğal dövründə müxtəlif zamanlarda görmüşük. Bizi yeni müharibə ilə hədələyən düşmən 2-ci Qarabağ müharibəsində öz dərsini aldı. Son qələbəmizdə də o ulu öndərin davamçısı olaraq Ali Başkomandan İlham Əliyevin yürütdüyü siyasət, ordu quruculuğunda da həmin o proseslərin davamı kimi dəyərləndirilməlidir. Bugün ulu öndər Heydər Əliyevin arzuladığı Azərbaycan var. Güclü, qüdrətli Azərbaycan. Qarabağ onun tacı Şuşa artıq tarixi sahibinin Azərbaycan xalqınındır. Orxan Qasımlı, Xalid Əliyev, Vüsal Qaraca, AzTV Xəbər. Ulu Öndər Heydər Əliyevin anadan olmasının 99-cu ildir münasibəti ilə Şuşa Şəhəri Dövlət Qoruğu İdarəsi video çarxı hazırlayıb. Bildirilir ki, Şuşanın inkişafı Ulu Öndərin adı ilə sıx bağlıdır. Şuşa şəhərində Vaqifi Məqbərəsinin inşası, Şuşa şəhərinin qoruq elan edilməsi və bir çox taliyə yüklü məsələlər Əbədi Yaşar liderimizin adı ilə əlaqəlidir. Ümummilli lider Heydər Əliyevin qəlblərimizdə əbədi yaşayacaq. O imza üçrəkli bayrağımızı zirvələrə ucaldan, müzəffər ordunu gücləndirən, yenilməz xalqın tarixinə atılan imzadır. Arzu edirəm ki, sizlə birlikdə gedək Şuşaya. Gedəcəyik, inanın ki, gedəcəyik. Şuşa Azərbaycanın gözüdür. Hər bir Azərbaycanlı üçün iftixar bir nöqtəsidir. Şuşa bizim mədəniyyətimizin, tariximizin rəmzidir. Şuşa hamı üçün əzizdir. Boyumuza xalqa qürur hissini yaşadan, tariximizə yeni parlaq səhifə açan, yolumuza nur səpən imzadır. O imza Cıdır düzündə yenidən canlanan imzadır. Ötən gün axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədinin Basarkeçər rayonunun Əzizli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən Kəlbəcər rayonunun Yuxarı Ayrım yaşayış məntəqəsi istiqamətində yerləşən ordumuzun mövqeylərini atıcı silahlardan istifadə etməklə fasilələrlə atəşə tutub. Bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb. Şəxsi heyət və texnikamızda itki yoxdur. Hazırda qeyd olunan istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarət altındadır. AzTV xəbəri izləyirsiniz. Bugündən Təhsil Nazirliyi sisteminə daxil olan dövlət ümumi təhsil müəssisələrində işləyən müəllimlərin iş yerinin dəyişdirilməsi müsabiqəsinin vakansiya seçim mərhələsinə başlanılır. Müsabiqə qaydalarına uyğun olaraq iş yerinin dəyişdirilməsi müsabiqəsi üzrə vakansiya seçimi ilkin olaraq şəhid ailələrinin üzvləri üçün aktivləşdirilir. Müsabiqə üzrə qeydiyyatdan keçmiş və elektron ərizəsi təsdiq olunmuş şəhid ailələrinin üzvləri bugün saat 11:00-dan etibarən şəxsi səhifələrinə daxil olaraq müvafiq vakant yer seçimi edə bilərlər. İlkin vakansiya seçimi mayın 14-ü saat 11:00-dək davam edəcək. Növbəti mərhələdə isə digər müsabiqə iştirakçıları üçün vakansiya seçimi mərhələsi həyata keçiriləcək və bu barədə ictimaiyyətə əvvəlcədən məlumat veriləcək. Vakansiya seçimi mərhələsində iştirak edəcək şəxslər seçim etdikdən sonra elektron ərizələrini təsdiqləməlidir. Ukraynada müharibənin 76-cı günüdür. Odessa növbəti dəfə raket hücumuna məruz qalıb. Bu arada Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Ukraynaya hərbi yardımı asanlaşdıracaq qanunu imzalayıb.
Ukrayna tərəfi Rusiya hərbiçilərinin Odessa'ya 7 raket atması barədə məlumat yayıb. Hücum nəticəsində bir nəfər həlak olub, 5 nəfər yaralanıb. Raketlərin ticarət mərkəzi və anbara düşdüyü bildirilir. Hadisə yerində güclü yanğın baş verib. Əraziyə xeyli sayda yanğın söndürən və xilas edici cəlb edilib. Bu arada Amerika Birleşmiş Ştatları Prezidenti Joe Biden sadeleştirilmiş prosedur əsasında Ukraynaya silah və digər müdafiə yardımı göndərməyə icazə verən qanunu imzalayıb. Lend-Lease adlanan proqram 2-ci Dünya Müharibəsi illərində yaradılmış və tətbiq edilmişdi. Sözü gedən proqram Amerika Birleşmiş Ştatlarına vaxt aparan prosedur maneələri olmadan müttəfiqlərinə tez bir zamanda silah tədarük etmək imkan verir. Ukrayna Prezidenti Volodymyr Zelenski Amerika Birleşmiş Ştatları Prezidenti Joe Biden'ə Ukraynaya silah tədarükünü sadeleştirəcək Lend-Lease qanunu imzaladığına görə təşəkkür edirib. Mən Prezident Biden'a və Amerika Birleşmiş Ştatları xalqına azadlığımız və gələcəyimiz üçün mübarizədə Ukraynanı dəstəklədiklərinə görə minnətdaram. Lend-Lease qanununun imzalanması tarixi addımdır. Əminəm ki, biz yenidən birlikdə qalib gələcəyik və 77 il əvvəl olduğu kimi Ukraynada və Avropada demokratiyanı müdafiə edəcəyik, deyə Zelenski Twitter hesabında yazıb. Yaponiya hökuməti isə Rusiyaya qarşı yeni sanksiyalar tətbiq edib. Qara siyahıda baş nazir Mikhail Mishustin də daxil olmaqla 133 fiziki şəxsin və 70-dən çox şirkətin adı var. Yaponiya hökuməti rəsmi Moskvaya qarşı bir sıra ixrac məhdudiyyətləri də tətbiq edib. Sanksiyalar Rusiyanın müdafiə sektoru ilə əlaqəli müəssisə və təşkilatlara, o cümlədən Almaz Antey şirkətinə də təsir edəcək. Xavər Əliyeva, Rauf Məmmədov, ASTV xəbər. Nikolsuz Ermənistan, Nikol xain, Nikol rəddol. Bu, neçə gündür İrəvanın Fransa meydanında səslənən şüarların sadəcə bir hissəsidir. Ermənistanda daxili, ictimai-siyasi vəziyyət gərgin olaraq qalır. Küçə nümayişləri, mitinglər və itayətsizlik aksiyaları səngimir. Artıq 10 gündür ki, Ermənistanda ictimai-siyasi vəziyyət gərgin olaraq qalır. Paşinyan hökumətini devirməyə qarşısına məqsəd qoyan müxaliflər paytaxtdakı etiraz aksiyalarını bölgələrdə yaymaq cəhdi uğursuz alınıb. Belə ki, onlar ölkənin ikinci böyük şəhəri olan Gümrüdə sakinlərin sərt müdaxiləsi ilə üzləşib. Bundan sonra müxaliflər etiraz aksiyalarını yenidən İrəvanda davam etdirməyə qərar veriblər. Ermənistan parlamentinin sədr müavini, terrorçu Daşnak Sütun partiyasının liderləri olan İşxan Sağateliyan İrəvanın Fransa meydanında tərəfdarları qarşısına çıxaraq ya olum ya ölüm şüarını təkrarlayıb. Əhalini kütləvi itaətsizliyə çağırıb. Terrorçu Daşnak həmçinin Paşinyan başda olmaqla hökumət üzvlərinə də səslənərək bir neçə şərt də irəli sürüb. O son 10 gündə İrəvanda küçələrdə həbs olunan siyasi dustaqların hamısının sərbəst buraxılmasını, polisin insanlara qarşı amansız davranışlarına son qoymasını tələb edib. Tələblər arasında hökumətin istifası və yeni seçkilərin keçirilməsi də var. Əks təqdirdə İrəvanda və bölgələrdə itaətsizlik aksiyalarının daha sərt formada davam edəcəyini bildirib. Mitingin sonunda aksiya iştirakçıları xeyli sayda polisin müşayiəti ilə İrəvan Fransa meydanından Nikolsuz Ermənistan, Nikol xain, Nikol rəddol şüarları ilə baş nazirin evinin yerləşdiyi Bağramyan prospekti istiqamətində etiraz yürüyüşü təşkil ediblər. Vəziyyətin daha gərginləşməsindən ehtiyatlanan Ermənistan polisi Paşinyanın yaşadığı evin ətrafına xeyli sayda xüsusi təyinatlı polis qüvvələrini və daxili qoşunların hərbçilərini cəlb etmək məcburiyyətində qalıb. Bundan başqa İrəvan şəhərinə gələn yol nəzarətə götürülüb. Paytaxt istiqamətində hərəkət edən bütün avtomobillər yoxlanılır. Aydın Eyvazov, Vəfa Ağabalayeva, ASTV Xəbər. Hörmətli izləyicilər, ASTV xəbərin saat 10 olan buraxılışını təqdim etdiyi efirimiz isə Xədicə Sənanqızı və Elnur Kərimovun təqdimatında gün başladı proqramı ilə davam edəcək. Hələlik.